Hər kəs salamlarım. Bu günləri davam edirik. 4-cü riyaziyyat qiymətləndirmə tapşırıqlarından 26-cı səhifədə birinci sesimizə baxırıq. 5, 6, 8, 9 rəqəmlərinin kömək ilə yazılan və rəqəmləri müxtəlif olan iki rəqəm ədədlərinin hansılarının hasili ən böyük olar? Burada birinci 98 vur 65 yazıb. A variantına baxırıq. Bu bizə verir 6370. Yazaq bura 6370. İndi ikinciyə baxırıq. 96 vur 85'dir. Bu da bize verir 8160. Sonra 95 vur 86'dır. Bu da bize verir 8170. Bir de 96 vur 58'dir. Bu da bize verir 5568. Aa, bunun içerisinde məlum ki C variantı ne oldu? En büyük oldu 8170. İkinci testə baxırıq. Deyir, 3-ə bölünən ən kiçik 3 rəqəmli ədədlə 8-in hansı nəyə bərabərdir? 3-ə bölünən ən kiçik 3 rəqəmli ədədimiz 102-dir. 102-ni də vururuq 8-ə, hasil deyəndə vururuq. Bu da verir 816. Bu da olur B variantı. Üçüncü testimizə baxırıq. B, biri digərindən 6 dəfə böyük olan 2 ədədin cəmi 196-dır. Bu ədədlərin kiçiyi neçədir? A, biri birinci ədəd 2, ikinci ədəd bunun 6 dəfə böyükdür. 6, 2. Cəmi də 196 verir. 6 2 üstəgəl 2 bərabərdir 196. 6 x'in 2 7 x bərabərdir 196. X də bərabər 196 ilə bölürük 7-yə 28. Ah. X kiçikdir. Bizə elə kiçik soruşur. Böyük tapmağa ehtiyac yoxdur. Böyük soruşanda 6-ya vuracaqdıq. Kiçik də olur 28. Olur D variantı. Baxırıq indi 4-cü testimizə. Deyir, 8 vur 200 hasilinin qiyməti hansı ədədin qiyməti ilə eyni deyil. Baxın, birincidə neyini yiyib A variantında. Baxın, burada 3 də var, 5 də var. Düzdür, 8-in yerinə yazıb 3, üstəgəl 5, vur 204. Bunun təkdə yatanda vurmanın qaydasına görə 3 vur 204, paylama qanunu 5 vur 204 olur. Düzdür, deməli bu düzdür. Bu şəkildə yazmaq olur. Burada baxın, 10-dan 2 var. 10-dan 2 çıxana doğrudan 8 verir də. Düzdür. Onu yerinə yazıb 10 çıx 2 vur 204. Bu da olur. 10 vur 204 çıx 2 bu da olur. C variantına baxırıq. Burada da olur. Çünki 9 çıx 1 də bizə 8 verir. Amma D variantına baxın. Olmur. Çünki orada 8 üstəgəl 1 olmalıdır. 204 üstəgəl 1 olmalıdır. O da ödəmir. Deməli D variantında olmur. 5-ə baxırıq. Deyib, onda 40 litr süd var idi. Onun hər dəfə 4 dəfə olmaqla, 4 litr olmaqla 7 dəfə süd götürdülər. Bir onun neçə litr süd qaldı? Deməli, hər dəfə 4 litr götürür və 7 dəfə götürür. Nə qədər götürün tapmaq üçün 7-ni vururuq 4-ə 28. 40 idi. 28-in götürdülər. 40-dan çıxırıq 28-in. O da bərabərdir 12. Deməli, 12 litr süd qalıb. B variantı. 6-cı testə baxırıq. Hansı qismətdən 23 çıxsa fərq 150 olmaz. 1-ci A variantına baxırıq. 519-u 3-ə bölürük. Bir dəfə 173 edir. 173-dən 23 çıxsaq 150 olar. Amma bizə 150 olmaz deyir. 2-cidə 692-ni bölürük 4-ə. O da olar bir dəfə 173. Yəni 173-dən 23 çıxana 150 olur. Bizə olmaz tapmaq lazımdır. 865-i bölürük 5-ə. O da 1, 173 edir yenə. 23 çıxanda 150 eləyir. Sonuncu qaldı. 910-u bölürük 5-ə. O da eləyər 182. Amma 182-dən 23 çıxanda 150 verməz. Deməli, D variantı olmaz. 7-yə baxırıq. Qalıqlı bölmə əmələrində qismət 19 bölən 9-dur. Bu bölmə əmələrində bölünən ən çox neçə ola bilər? Burada aha, bölənəni bilmirəm. Bölünəni bilmirəm. X götürürəm. Bölən məlumdur 9-dur. Bərabərdir. Natamam qismət 19-dur. Qalıq ən çoxu deyir. Ən çoxu. Bölən 9-da qalıq ən çoxu 8 ola bilər də. Düzdür. Ona görə qalığı 8 götürürəm. Ağırın x tapmaq üçün nə edəcəm? 19-u vuracam 9-a. Üzərinə gələcəm 8. Burada x bərabərdir. 19-u 9-a vurub. 8 yanında 179 eləyir. O da olur A variantı. 8-ə baxırıq. 5-ə bölünən ən kiçik 3 rəqəmli ədədlə rəqəmləri müxtəlif olan ən böyük 4 rəqəmli ədədin cəmi nəyə bərabərdir? Aha, 5-ə bölünən ən kiçik 3 rəqəmli ədəd məlumdur 100-dür. Ən kiçik 3 rəqəmli 100-dür, o da 5-ə bölünür. Rəqəmləri müxtəlif olan ən böyük 4 rəqəmli ədəd 9, 8, 7, 6, 9876-dır. Bunu toplayanda bizə nə verir?
9976. O zaman A variantı. 9-un sesine bakırıq. Tənlikdir. Baxın, bunun x tapa bilərik də. X tapmaq üçün böləndir. Bölünəni 244-ü bölürük 4-ə. X bərabər də 61-ə. İndi burada qoyuruq yerə. 61-i vururuq 9-a. 549. 549-dan çıxırıq 184-ün. O da verir 365. O da olur B variantı. 10-cu məsələyə baxırıq. Sinifdə 28 şagird var. Hər 7 şagirddən 4-ü oğlan olarsa sinifdə neçə qız var? Deməli sinifdə 28 şagird var. Düzdür? Hər 7 şagirddən 4-ü oğlandır. Aha, baxın, 7 dənə şagirddir. 1 2 3 4 5 6 7. 28 neçəsinə 7-dir? 4 dənə. Düzdür? 4 sıra olur. 2 3 1, 2, 3, 4, 5, 6, 7. Hərəsində de 7, 7 yazdıq. Bu oldu 28 tələbə. Hər 7 şagirdin 4-ü oğlandır. Baxın, bu 4-ü oğlandırsa, bu 3-ü qızdır. Buradan da yenə baxın, 4-ü oğlandırsa, 3-ü qızdır. Bu 4-ü oğlandırsa, qızlar da başqa rəngdən eləyək seçilsin. Aha, bu 3 dənə qız, bu 3 dənə qız. Burada da yenə 3 dənə qız, 4 dənə oğlan. Aha. Yine deyir ki, sizin neçə qız var? 1, 2, 3, 4. 4'ün 3 var da düzdür. 3'ü vururuq 4'ü. Deməli sinifdə 12 dənə qız var. Yəni belə şəkildə izahladım daha aydın olsun. Belə tapmaq olar. 28'i 7'ye bölürdük. 4. Hər 4'ündə də 3'ü qız idi axı. 4'ü 3'ü vururuq 12. Yəni eyni şeydir. Çəkdik digər səhifəyə. 27'in səhifəmizi. Baxırıq birinci tapışırığımıza. Deməli bu bölmə əməlində x ədədi aşağıda aşağıda hansıdır? Baxın nə yazırıq? Bunu bölmə şəklində yazırıq. X böl 18 bərabər də 7 qalıq 5. Ha, x tapmaq üçün nə edəcəyik? Bölənin natəman qismətə vurub üzərinə qalıq əlavə edirik. X bərabərdir 18-i 7-yə vurun. 56, 126-nın üzərinə 5 gəlirik. X bərabərdir 131. A variantı. İkinci tapışığa baxırıq. A hansı rəqəmlə əvəz edilsə, A vur 9 üstə gəl 4 bərabər 4 bərabər doğrulur. Bu tənlik kimi həll eləsək, A vur 9 bərabər 400-dən 4-ün çıxırıq. 390 verir bizə 396. A da bərabərdir. A 396-nı da bölürük 9-a. Bunu 9-a böləndə 4 dəfə 36, bir də 4. 36, 50, 36, 4. Deməli, A bərabər oldu 44-də. Onda A neçəymiş? A 4-üymüş ki, 4, 4, 44 oldu. B variantı. Baxırıq indi 3-cü tapışırımız. 8 metr yun parça və 15 metr səthinə 102 manat verdilər. A, 1 metr səthin parçanın qiyməti 2 manat 80 qəpik olarsa, 1 metr yun parça neçədir? Baxın, 1 metr səthin parçanın qiyməti 2 manat 80 qəpikdir. Bu, 15 metrin səthini alıb. Düzdür, onda 15-in tapmaq üçün, 15 metrin qiyməti tapmaq üçün 2 manat 80 qəpik, qəpiyə keçək 280-i vuraq 15-ə. Yəni 28-i vururuq 15-ə. Yəni 0 yazırıq. Bu deyilir 4200. Yəni 42 manat. 102 manatın 42 manatına səthini aldılar. Yuna nə qədər qaldı? 102-dən çıxırıq 42-sin. O da bərabər 60 manat. 60 manatı deməli yun parça alıblar. İndi deyir ki, neçə metr yun parça alıblar? 8 metr yun parça alıblar. Ona 1 metr yun parçanın qiymətini tapmaq üçün 60 manat qalmışdı. Onu da qəpiyə keçirik. 6000 qəpiyə. Onu da bölürük 8-ə. Bu da bərabərdir. 750. O da 7 manat 50 qəpik. Qəpiyə keçəndə. O da olur C variantı. Baxırıq 4-cü tapşırığa. Hansı ədədi 4-ə bölüb qisməti 9 dəfə artırsaq 432 alınar. Aha, burada bir-bir bölüb baxırıq. Bölüb baxanda görürük 192-dir. 192-ni 9-a 4-ə bölürük. Eləyir 48, 48-i 9-a vururuq 432. Deməli D variantı ödülür. 5-ci səsə baxırıq. A bərabər 99 vur 9, B bərabər 108, C bərabər 112 vur 7 olarsa ABC dəftərinə artan sırayla yazın. A oldu 99-u vurduq 9-a 891. B bərabərdir 824. C də bərabərdir
784. İndi burada ABC rəttinə artan sırayla yaz. Yəni kiçikdən böyüyə getməliyik. Ən kiçiyimiz C-dir, sonra B-dir, sonra da A-dır. Olur C, B, A. O da B variantı. 6-cı hesaba baxırıq. X bölü 24 bərabərdir. 2 vur 3 olduqda 9, x 17 faydasının qiyməti nəyə bərabərdir? Burada x bölü 24 nəyə bərabərdir? X bölü 24 bərabərdir. 2-ni 3-ə vururuq 6. X-i tapmaq üçün nə edirik? 24-ü vururuq 6-ya. 144. Bunu tapdıq. İndi x-i burada qoyuruq yerinə. 9 vur 144 çıx 17. Bu da bərabərdir. 9 da 144-də vururuq. Elir 1296 çıxaq 17. O da bərabərdir. 1279 A variantı. 7-ci tapşıra baxırıq. Hansı qismət ən böyükdür? 1-ci 432 böl 4. Bu bizə verir 108. 1-ci olur 108. 2-ci olur 432 3-ə böləndə 144. 432-ni 6-ya böləndə 72. 432-ni 9-a böləndə 48. A, bunlar içərisində 144 ən böyükdür. Deməli, B variantı ən böyükdür. 8-ci testə baxırıq. 520-dən sonra gələn ilk 2 ardıcıl ədədin cəmini 6-ya böldükdə qalıqda necə olur? Ha, 520-dən sonra gələn ilk 2 ardıcıl ədəd 522-dir. Bir də 524-dür. Bunları toplayanda bizə verir 1046. Bunu da 6-ya bölürük. 1046-nı da bölürük 6-ya. 1 dəfə 6, 44, 7 dəfə 42. 26-da 4 dəfə 24. Burada qalıq qaldı nə? Qalıq qalır 26-da 2. Bu da olur C variantı. 9-cu testə baxırıq. Aha, burada təllik kimi deyib boş xanaya hansı ədəd yazılmalı. Təllik kimi əldir. 738-i 3-ə bölürük. 6 vur kvadrat bərabərdir. 246 eləyir. Buranın kvadrat tapmaq üçün nə edir? 246-nı bölürük 6-ya. Bu da bərabərdir. 24-ü 6-ya. 4 dəfə, 6-nın 6-yı 1 dəfə, 41. B variantı. Baxırıq 10-cu məsələmizə. Deyir, Sərxan 6 kilogram portağıl alıb, satıcıya 30 manat verdi. Satıcı ona 6 manat qaytardı. 1 kilogram portağıl necədir? Aha, satıcı bunun 30 manatı var, satıcı bunu 6 manat qaytarıbsa, 30-dan çıxır 6, deməli bu 24 manat pul xərcləyibdir. 24 manatı da 6 kilogram portağıl alıbsa, 1 kilonu taxmaq üçün 24-ü bölürük 6-ya, bu da deyir 4 manat. O da olur C variantı. Bu cür dərsimiz bu qədər. Sağ olun. İnşallah gələn dərsdə görüşərik. Sağ olun.